orta mahur çıxış edir Vüsal Qasımov. Növbəti gənc ifaçı isə Vüsal Qasımovdur. Vüsal, sizi də salamlayırıq, xoş gördük. Salam, salamlayıram mən də sizi, çox sağ olun, təşəkkür edirəm bir daha. Vüsal, necə hazırlaşmışsınız? Çox gözəl, yəni məşqlərimiz ardıcı şəkildə davam edir. Mən özüm Mədəniyyət və İncəsənət Universitetinin məzunuyam, 8-ci televiziya muğam müsabiqəsinin diplomantıyam və bugün ifa edəcəyim muğam orta mahur olacaq inşallah. Və dəyərli müsuləriyyətin özündən təşəkkürümüzü bildiririk. İnşallah ki, hər şey yaxşı olar. Uğurlar arzulayırıq sizə, buyurun səhnəyə. Oh.
çəşmi pınabayam. Ey, bəri sanırsan, sənin ancaq cühərin vayayam. Çündür.
Thank you.